Bəzən düşünürəm, nədir məhəbbət? Əvvəli hardadır, sonu hardadır? Bəzən düşünürəm, varmı məhəbbət? Fikirlər daima xəyallardadır. Sən onu düşünüb həsrət çəkəndə, o səni düşünüb yadına salmaz. Sən onu sevməyib ondan qaçanda, o səni düşünər gecəni yatmaz. Onun xəyalıyla yaşayanda sən, o isə özgənin sevgisini gözlər. Sən onu unudub uzaqlaşanda, o səni çox sevər, səni əzizlər. Yatıb yuxuda da onu görərsən, o isə bir anlıq düşünməz səni. Onun üçün özünü öldürən də sən, gözləri gözləyər başqasın yeni. Sən onu sevməyib düşünməyəndə, o ki xəyalınla yaşayar ancaq, sən onun halına üzülməyəndə, o ki həsrətini daşıyar ancaq, sən onun yoxluğunu anlamasanda, o hələ ayrılıq əzabını çəkir. Sən onun halına ağlamasanda, o sənin eşqinə gözyaşı tökür. Sən onun zəngini gözləyən anda, o da başqasıyla danışır ancaq. Sən ona məhəbbət bəsləyən halda, o səni yarıda qoyub qaçacaq. Sən onu sevməyib sevsən başqasın, o sənin sevginlə alışacaqdır. Sən özgə bir qızla danışan anda, o ancaq hey səndən danışacaqdır. O səni sevməyib verəcək əzab, sən onu sevəcən sonuna kimi. Sən ona bir addım yaxınlaşanda, o səni siləcək tozuna kimi. Sən ona bir anlıq verməsən könül, mən səni sevirəm Rizvan yazacaq. Sən başqa bir qıza şeir yazanda, o sənə sonsuz dastan yazacaq. O sənə sonsuz dastan yazacaq.